Ötən gün İraqın müqəddəs Kərbəla şəhərində Qarabağ müharibəsi şəhidlərinin xatirəsinə həsr edilmiş tədbir keçirilib. Nəcəf şəhərində təhsil alan Azərbaycanlı tələbələrin təşəbbüsü və təşkilatçılığı ilə həyata keçirilmiş tədbir İmam Hüseyn və Həzrət Abbas məscidlərinin arasında Beynəl Hərəmeyn adlı məkanda baş tutub. Tədbirin keçirildiyi üst örtülü qalleriyada Qarabağ müharibəsində şəhid olmuş Azərbaycanlı döyüşçülərin şəkillərindən ermənilər tərəfindən raket atəşinə tutulmuş Gəncə və Bərdə şəhərlərində mülki əhali arasındakı itkiləri əks etdirən fotolardan, ermənilər tərəfindən təhqirə məruz qoyulmuş məscidlərin görüntülərindən ibarət sərgi qurulub. Foto sərgidə Azərbaycan ordusunun qələbələrini və mübariz ruhunu canlandıran plakatlar da nümayiş etdirilib. Nəhayət, bu ilin sentyabrın ayının 27-sində Azərbaycan ordusu işğal altında olan torpaqları qarış-qarış azad etməyə başlamış, məğlub olan erməni silahlı qüvvələri tutduqları ərazilərdən çıxmağa məcbur olmuşlar. Tədbir iştirakçılarının diqqətinə çatdırılıb ki, müsəlman coğrafiyasında Azərbaycan özəl yerə malikdir. Bu torpaqlarda İslam tarixinin və mədəniyyətinin mühüm abidələri mövcuddur. Azərbaycanın elm və sənət adamları müsəlman şərqinin elm, ədəbiyyat və incəsənət tarixinə böyük töhfələr vermişlər. Kərbəla şəhərində dəfn edilmiş dünya şöhrətli şairimiz Füzuli bu şəxsiyyətlərdən biridir. Tədbirdə çıxış edən şəxslər Qarabağ şəhidlərinin xatirəsinə sayğı və ehtiramlarını, Azərbaycan xalqının azadlıq mücadiləsində qalib gəlməsində məmnunluq duyduqlarını bildiriblər. Onlar İraq xalqının Azərbaycanla həmrəy olduğunu dilə gətirərək bir daha bəyan ediblər ki, Nəcəf və Kərbəla dini elm mərkəzləri Azərbaycan xalqının yanındadır. Xatırladırıq ki, 2 həftə bundan əvvəl İraqın Nəcəf şəhərində də Azərbaycanlı tələbələrin təşəbbüsü ilə şəhidlərimizin anım mərasimi yüksək səviyyədə keçirilib.